Təzə bir fakt ortaya çıxıb ki, 2024-cü ildə Azərbaycan kinosunun inkişafına 9 milyon pul ayrılıb, onun düz 4 milyon yarımı, yəni tam yarısı İlham Əliyevin kiçik qızı Arzu Əliyevə verilib, onun şirkətinə verilib. Bəzilər bu faktı düzgün qiymətləndirmirlər, tənqid edirlər ki, ailə hakimiyyətidir, dövlətin pulunu hər tərəfdən dartışdırıb yerlər. Amma mən buna başqa yanaşma göstərmək istəyirəm. Arzu Əliyeva İlham Əliyevin qızıdır və hamınız bilirsiniz ki, o istəsə istənilən şirkətin qulağın vurub 9 milyon yox, 19 milyon pul qoparda bilər qeyri-qanuni yolla. Yəni bandadilə deyər ki, get filan baydan, nə bilim restorandan, hansısa şirkətdən mənim üçün filan qədər pul gətir. Amma o buna getməyib. Görürsüz, o qanuni əsasla hamı kimi tenderdə iştirak edib və 4 milyon yarımı udub. Bu onun qabiliyyəti ilə bağlıdır və fikir verin, o pulu götürüb dönərxana açmayıb, nə bilim özünə təzə maşın almayıb, öz estetik əməliyyatlarına xərcləməyib ki, Azərbaycan mədəniyyətinin çiçəklənməsinə töhfə verib. Gözəl bir film çəkib, bilmirəm hansı filmdir, verib dünya xalqlarının və Azərbaycanlıların ixtiyarına. Bilirsiniz ki, Allah Taala bu Əliyev ailəsinə istedadı vedrələrlə, tonlarla verib. Biri rəssamdır, biri şairdir, biri nə bilim cərrahdır. Arzu xanımın da bəxtinə film çəkmək düşüb. Çox təşəkkür ki, o belə zəhmətkeş və yorulmaz şövqü ilə Azərbaycan incəsənətinə töhfəsini verməkdədir.